Salam dəyərli izləyicilərim, əziz dostlarım, hamınıza xoş gəlmisiniz. Sizləri Binə Qasım Səhəşdək 4 nömrəli bağça yolunda köməkçi asfalının tam üstündə bir dənə 2 otaqlı tutma sütü super bir övrə tanışıqdır. Balaca xidmanı bir həyəti var, yəni sanolar çayı içməyə bir həyəti var. Evin fasadının astarı vurulur. Üzlüyü də alan şəxsin zövqünə uyğun olaraq bir tərəfdən vurulur, təhvil veriləcək. Həyətin kafeli hazır, 1, 2, 3, 5 daha kürsülür. Daxil olunur evə. Daxil olan kimi, kutuna studiyadır. Kutuna studiya. Bak, burada bir yat otağıdır. Aslında 4'dür, 4 yarımın 5'e. Burada sanitar qovşaq yerləşir. Burada isə 4 yarımın 7'ye bir dənə həm qonaq otağı kimi, həm yataq otağı kimi istifadə edən olur. Dəyərli izləyicilər, bu evin qiyməti 32 min manata satışa çıxdı. Əgər reallıq olsa, yenə də indirim var. Bizi izlədiyiniz üçün təşəkkürlər.